Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. İnşaat şirkəti olan Əşərq Əmtəkəyimizinin rəhbəri Ziyadxan Abbasovun ölkədən çıxışı məhdudlaşdırılıb. Sfera Az Qaynar İnfoya istinadən xəbər verir ki, bu barədə Bakı Kommersiya Məhkəməsinin hakimi Günay Namazova qətnamə çıxarıb. Ziyadxan Abbasova əstop qoyulmasının səbəbi Əşərq Əmtəkəyimizinin külli miqdarda vergi borcu olması ilə əlaqədardır. İş adamı borcu ödəmədiyinə görə İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidməti 2 sayılı ərazi vergilər baş idarəsi xüsusi icraat qaydasında məhkəməyə ərizə ilə müraciət edib. İş materiallarından məlum olur ki, həmin vaxt şirkətin 51.342.53 AZN vergi borcu olub. Lakin məhkəmədən sonra da borc ödənilməyib. Hazırda Əşərq Əmtəkəyimizinin vergi borcu 66.449.85 AZN-ə çatıb. MMC 2007-ci ildən fəaliyyət göstərir. Nizamnamə kapitalı 1000 azındır. Araşdırmalarımız zamanı məlum olub ki, 2016-cı ildə də vergi borcuna görə Ziyadxan Abbasovun ölkədən çıxışı məhdudlaşdırılıb. Şərq Əmtəkəyinin adı 3 il əvvəl inşa etdiyi binalardan mən.